Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti 44 günlük vətən müharibəsində iştirak etmiş daha 8 veteranı həqiqi hərbi xidmətə qəbul edib. Bilik və fiziki hazırlıq səviyyələri yoxlandıqdan sonra xidmətə qəbul edilən 8 nəfərdən 4-ünə leytenant rütbəsi verilib. Xidmətə qəbul olunan mülki şəxslərdən 4-ünə isə leytenant ilk hərbi rütbəsi verilib.